Zərrəcik x oxu boyunca hərəkət edir və istənilən t böyükdür və ya bərabərdir. Sıfır anında zərrəciyin sürəti vt bərabərdir. Mənfi t üstü 3 üstə gəl, 6 t kvadrat üstə gəl, 2 t ilə təyin olunur. T-nin hansı qiymətində zərrəciyin təcili maksimum qiymətinə çatacaq? Beləliklə, biz təcilin maksimum qiymətini tapmalıyıq. Əvvəlcə gəlin, verilənləri yenidən nəzərdən keçirək. Sürət zamandan asılı funksiya şəklində verilmişdir. Gəlin baxaq. Fərz edək ki, zərrəciyin koordinatı zamandan asılı funksiya şəklində verilib. Məsələn, zərrəciyin koordinatını xt kimi götürək. Bu halda bunun törəməsi x'-t, yəni koordinatın zamana görə birinci dərəcəli törəməsi sürət funksiyasına, yəni vt-yə bərabər olacaq. Sürətin zamana görə birinci dərəcəli törəməsi isə bərabər olacaq təcil funksiyasına, yəni at-yə. Beləliklə, bizə sürət verilib. Sürətdən istifadə edərək təcili tapa bilərik. Gəlin yazaq. Vt bərabərdir mənfi t üstü 3 üstə gəl, 6 t kvadrat üstə gəl, 2 t və bundan istifadə edərək təcili tapacağıq. Başqa sözlə desək, sürətin zamana görə birinci dərəcəli törəməsini tapmalıyıq. Burada qüvvətin törəmə qaydasından istifadə edəcəyik. Burada qüvvət 3-dür. Bu halda mənfi 3 t kvadrat üstə gəl, 2 vur 6, yəni 12 t üstə gəl, 2 alırıq. Bu, təcil funksiyasıdır. Biz isə t-nin hansı qiymətində təcilin maksimum olduğunu tapmaq istəyirik. Buradakı təcil funksiyasına baxdıqda görürük ki, bu, kvadrat funksiyasıdır. İkinci dərəcəli çox hədlidir və burada ən yüksək dərəcəli həddin əmsalı mənfidir. Bu halda bunun qrafiki qolları aşağıya yönələn parabola olacaq. Eyni rəngdə çəkəcəm. Beləliklə, parabola bu şəkildə olacaq və maksimum qiymət burada olacaq. Bəs maksimum qiyməti necə tapa bilərik? Belə ki, təcil maksimum qiymətinə bu toxunanın bucaq əmsalı sıfıra bərabər olduqda çatacaq. Həmçinin bunu burada ikinci dərəcəli törəmənin mənfi olduğunu göstərərək də tapmaq mümkündür. Gəlin baxaq. Təcil funksiyasının birinci və ikinci dərəcəli törəmələrinə baxaq. Rəngi dəyişirəm. Bu rəngi görmək bir qədər çətindir. Təcil funksiyasının zamana görə birinci dərəcəli törəməsi bərabərdir. Mənfi 6 t üstə gəl 12-yə. Bəs bu nə vaxt sıfıra bərabər olacaq? Bərabərliyin hər iki tərəfindən 12 çıxsaq, mənfi 6 t bərabərdir, mənfi 12 alırıq. Hər iki tərəfi mənfi 6-ya böldükdə, T bərabərdir 2 alınır. Başqa üsulla da həll etmək olar. Məsələn, burada görürük ki, parabolanın qolları aşağıya yönəlib. İkinci dərəcəli həddin əmsalı da mənfidir. Bu halda T bərabərdir 2 qiymətində toxunanın bucaq əmsalı sıfıra bərabərdir. Bu, bizim maksimum nöqtəmiz olacaq. Yaxud da siz ikinci dərəcəli törəməni də tapa bilərdiniz. Gəlin baxaq. Belə ki, təcil funksiyasının zamana görə ikinci dərəcəli törəməsini tapaq. Bu halda mənfi 6 alırıq. Mənfi 6 t-nin törəməsi mənfi 6. 12-nin törəməsi isə sıfıra bərabərdir. Burada ikinci dərəcəli törəmə həmişə mənfidir. Deməli, parabolanın qolları həmişə aşağıya yönələcək. Həmçinin tapdıq ki, t bərabərdir. 2 qiymətində təcil funksiyası həmişə mənfi olacaq və bu, bizim maksimum qiymətimiz olacaq. Yaxud t bərabərdir 2 qiymətində maksimum qiymət. Deməli, t-nin hansı qiymətində təcil maksimum qiymətinə çatır? T bərabərdir 2 qiymətində.